ABŞ-ın yeni rəhbərliyi Donald Trump'ın hakimiyyəti dövründə sıxışdırıldığı yerə Cənubi Qafqaza yeni, daha fəal xarici siyasətlə qayıdır. Eyni zamanda Amerika hakimiyyəti köhnə Dağlıq Qarabağ gündəminin tamamilə yeni reallıqlarda müzakirələrə çıxarılmasında çox maraqlıdır. Bu fikirləri Rusiya Federasiyası Təhlükəsizlik Şurası yanında Elmi Şuranın üzvü Andrey Manolyo, Vesnik Qafqazanın Vaşinqtonun Joe Biden dövründə gözlənilən regional siyasəti ilə bağlı sualını cavablandırarkən deyib. O əlavə edib ki, ABŞ-ın yenidən Cənubi Qafqaza girəcəyinə inanıram. Əvvəlcə qısa bir taktiki fasilənin olacağını və sonra Qarabağla bağlı gərginliyin yenidən başlayacağını gözləməliyik. Oradakı vəziyyət bir ara dondu, amma şübhəsiz ki, yeni təxribatlar olacaq.